Mr. Qobl, thank you so much for talking to us today. Siz uzun müddətdir regionu müşahidə edirsiniz. Hazırda münaqişə mahiyyət etibarilə 1990-cı illərin əvvəlləri ilə müqayisədə köklü şəkildə necə fərqlənir? I think the most important thing that shifted is Azerbaijan is in a vastly superior position for two reasons. First, it has a Fikrimcə dəyişən ən vacib şey odur ki, Azərbaycan iki səbəbdən daha üstün mövqedədir. Birincisi, onun Türkiyə tərəfindən dəstəklənən daha böyük bir ordusu var və Rusiya Federasiyası Ermənistanı əvvəlkindən daha az dəstəkləyir. Bu baş vermədi. Moskva bunun əvəzinə Fransalılar və Amerikalılarla birlikdə atəşkəsə çağırdı. Beləliklə, müharibə meydanında hazırki şəraitdə Ermənistan daha zəif vəziyyətdədir. Ona görə də strateji baxımdan bu böyük bir dəyişiklikdir. Mən münaqişənin bir müddət davam edəcəyini düşünürəm. Mən onların dayanmalı olduğunu düşünən heç kəsi görmürəm. Azərbaycan döyüş meydanında diqqətə layiq bir irəliləyiş əldə edib və mən yaxın günlərdə bunun daha da çox olacağını gözləyərdim. Maraqlı sual budur ki, Azərbaycan qüvvələri tərəfindən Rusiyanın mövqeyini dəyişib Ermənistan tərəfinə keçəcəyə qədər irəliləyiş olacaqmı? Çünki mənim tamamilə əmin olduğum və 91-ci ildən dəyişməyən bir şey var və bu da Rusların heç bir tərəfin qalib gəlməsini istəməməsidir. Onlar manipulyasiya edə bilmələri üçün münaqişənin davam etdiyinə əmin olmaq istəyirlər. Beləliklə də Azərbaycan qələbəyə bənzər bir şeyə çox yaxınlaşsa da Ruslar müdaxilə edə bilər. Lakin fikrimcə onlar indi bunu etməkdən çəkinirlər. Çünki ilk növbədə onlar uduza bilərlər. Hesab edirəm ki, indiki şəraitdə uduza bilərlər. Ermənistanda onların bazasını təmin etmək getdikcə çətinləşir. Və açığını deyim ki, Azərbaycan qüvvələri özünü hamının gözlədiyindən daha yaxşı nümayiş etdirdi. They want to make sure that a conflict continues that they can manipulate. And so if Azerbaijan gets too close to what looks like a victory, the Russians could come in. But right now, I think they want to avoid doing that because, first off, I think they might lose. I think under the circumstances, they might lose. Supplying their base in Armenia is increasingly difficult. And quite frankly, the Azerbaijani forces have performed better than almost anyone expected. İndiyə qədər müşahidə etdikləriniz arasında sizi təəccübləndirən nəsə oldu mu? Well, I've been disappointed that there's still a lot of talk about somehow bringing the Minsk group in. That's a disappointment, not a surprise. Minsk qrupunu bir şəkildə cəlb etmək barədə hələ də çoxlu danışıqlar məni məyus edir. Bu sürpriz deyil, məyusluqdur. Məni təəccübləndirən Türkiyənin sözsüz ki, Bakını dəstəkləmək üçün gözlədiyimdən çox sərt mövqe tutmasıdır. Türkiyə aydındır ki, imkanların olduğunu hiss edir və İranın da indiki kimi sakit qalması məni çox olmasa da bir qədər təəccübləndirir. İranlılar da Ruslar kimi heç bir tərəfin qalib gəlməsini istəmir. Onlar Azərbaycanlıların, İrandakı Azərbaycanlıların bundan cəsarət almaması üçün Bakının işlərinin çox yaxşı olmadığına əmin olmaq istəyir və Ermənistanın qalib gəlməsini istəmirlər. Çünki bu baş versə, İranın daxilində türk xalqları arasında buna reaksiya ola bilər. Buna görə də mən çox təəccüblənmədim. Amma deməliyəm ki, Azərbaycan silahlı qüvvələrinin bu məsafədən gördüyümə görə hərbi şücaəti məndə təsir buraxdı. Bu göstərir ki, onlar işin öhdəsindən yaxşı gəlirlər və bu təlimin nəticəsidir və fikrimcə bunu başa düşmək vacibdir ki, heyrət doğuran hərbi avadanlıq deyil, daha çox onların keçirdiyi təlimdir. Tərəflər arasında silahlanma fərqləri bəzən hərbi münaqişələrdə olduğu kimi o qədər də böyük deyil, lakin tamamilə aydındır ki, Azərbaycan qüvvələri daha peşəkardır. That it's the training that they've undergone more than their equipment that has been impressive. The differences in armaments are not so great between the sides as is sometimes true in military conflicts, but clearly the Azerbaijani forces are the more professional. Siz hazırki münaqişədə Kremlin mövqeyini necə qiymətləndirirsiniz? Prezident Vladimir Putinin hesablamaları nədən ibarətdir? Well, as I said, Putin doesn't want either side to win. He wants to make sure that the conflict continues. Dediyim kimi, Putin heç bir tərəfin qalib gəlməsini istəmir. O bir tərəfdən ona uyğun olduğu kimi digər tərəfə qarşı istifadə etmək üçün münaqişənin davam etdiyinə əmin olmaq istəyir. Fikrimcə, o Ermənistanın hazırki Ermənistan hökumətinin bir qədər itirməsini istəyir. Çünki bu hökumət Moskvanın mövqeyinə daha az rəğbət bəsləyirdi. Lakin işlərin çox dərinə getməsini də istəmir. Çünki bu baş versə, Moskva həm Yerevanda, həm də Bakıda olan təsir gücünü itirə bilər. Eyni zamanda Moskva Putin narahat
narahatdır ki, türklər də açıq şəkildə kənarlaşdırılmasın. Türklər bu bilməcədə olduqca vacib hissələrə malikdir. Onlar boğazları bağlaya bilər, Qara dənizdə problem yarada bilərlər. Boru kəmərlərini Türkiyə ərazisindən keçən şərq-qərb boru kəmərlərini bağlaya bilərlər. Buna görə də Putin çox ehtiyatlı, yenə də dediyim kimi, tərəflərin heç birinin qalib gəlməməsini təmin etmək üçün uzun müddətə hazırlanmış bir rol oynayır. The east-west pipelines going through Turkish territory. And so Putin has been playing a very cautious role, but again, as I say, designed in the long term to make sure that neither side wins. Sizin Qərbin münaqişəyə baxışları ilə bağlı fikirləriniz nədir? Qərb dövlətləri münaqişənin necə həll olunmasını istəyir? Qərbin Cənubi Qafqazın gələcəyinə dair baxışları nədir? Well, I think one has to make a distinction between the short term, where the Western powers have behaved as they almost always do when there's violence, and calls for the end of violence, call for a ceasefire. Longer term, I don't think the West has... Hesab edirəm ki, Qərb qüdrətlərinin demək olar həmişə zorakılıqların baş verdiyi zaman zorakılıqlara son qoymaq və atəşkəsə çağırışlar etmək kimi davrandıqları qısa müddət arasında bir fərq qoymaq lazımdır. Daha uzun müddətli perspektivdə mən Qərbin əvvəllə müqayisədə nəticə olaraq nə istədiyi haqda daha yaxşı bir fikri olduğunu düşünmürəm. Çünki hələ də iki tərəfdən birini tamamilə dəstəkləməyə hazır deyil. Milli sərhədlərin heç bir əhəmiyyəti olmadığını, öz müqəddəratını təyin etmənin daha yüksək səviyyədə olduğunu demək istəmir. Lakin bunun tam əksini də deməyə hazır deyil. Mən artıq hökuməti təmsil etmirəm. Amma gördüyüm yeganə şey odur ki, milli sərhədləri olduğu kimi saxlamağa, amma Azərbaycandakı işlərə nəzarət edən beynəlxalq bir iştirak olsun mövqeyinə səy göstərilməsidir. Başqa sözlə, Qarabağ yenidən Azərbaycanın nəzarətinə keçir, lakin erməniləri himayə altında olacaqlarına əmin etmək üçün buna nəzarət edən beynəlxalq struktur mövcuddur. Mən şəxsən bunun həll olduğuna inanmıram. Çünki Azərbaycanın zaman keçdikcə belə beynəlxalq nəzarətdən çəkinəcəyini düşünürəm. Heç kim öz ərazisində ona nə edəcəyini deyən beynəlxalq mövcudluğun olmasını istəmir. Bu bir müddət məqbul ola bilər, amma uzun müddət üçün bunu görmürəm. Lakin yenə də hazırda masa üzərində nizamlanma ilə bağlı nəyinsə olduğunu düşünmürəm. Fikrimcə insanlar başqa bir atəşkəs istəyir, lakin atəşkəs sülh deyil. Atəşkəs döyüşlərin sonudur. Sülh isə iki tərəfin ya tərəflərdən biri hərbi baxımdan böyük üstünlüklə qalib gəldiyi üçün ya da hər iki tərəfin istədikləri şeyi aldıqlarını hiss edərək nəsə dəyişə bildikləri üçün razılaşa bilməsidir. Mən 30 il əvvəl Ermənistanla Azərbaycanın masadan qələbə ilə qalxmasına imkan verməyin yollarından biri kimi hələ də adımın üstündə olduğu ərazi mübadiləsi təklifini etmişdim. Mən artıq bunun real olduğunu düşünmürəm. İki ölkənin 91-ci ildə yenidən öz müstəqilliklərini qazanmasından çox uzun müddət keçib. Lakin fikrimcə bunun mənası budur ki, Azərbaycan bütünlüklə Qarabağa və onun ətrafındakı ərazilərə nəzarət etdiyi hər hansı bir nizamlanmanın işlənməsi üçün çox çalışmalıdır. Ermənistanı şərq-qərb, şimal-cənub tranzit yolları və iqtisadi əməkdaşlığı elə bir şəkildə inteqrasiya etdirməlidir ki, Ermənistan hökuməti bunun Stepanakert bayrağını saxlamaqdan daha vacib olduğuna qərar versin. Hesab edirəm ki, bunu etmək çox çətin olacaq. Lakin bu baş verməsə, bu edilməsə biz gələcəkdə bu münaqişə ilə 10 illərlə yaşayacağıq. Və mən qorxuram ki, bunun nəticəsində biz daha çox insanın öldüyünü görəcəyik. Mən bunu faciəli hesab edirəm. Əgər biz bu qədər ölümlər görsək, əhalinin köçməsini gözləmək olar və dünyanın bu bölgəsindən əhalinin tərkibi çox mürəkkəbdir və bir həllə nail olmaq daha da çətinləşəcək. But I think what it does mean is that for any settlement to work whereby Azerbaijan controls all of Karabakh and the area around it, is that Azerbaijan will have to work very, very hard to integrate Armenia in east-west and north-south transit routes and economic cooperation in such a way that the Armenian government will decide that that's more important than simply maintaining its flag in Stepanakert. And I think that will be very hard to do. But if that is not done, then we're going to be living with this conflict for many decades in the future. And I fear that we're going to see many more people die as a result. I think it's tragic. But if we see that many deaths, then I would expect some movement of population. And the sorting out of population in that part of the world is still very complicated, and
it will make it that much more difficult to get a peace. Hər iki tərəf regionda sülhə nail olmaq istədiklərini bildirib. Bunun tezliklə baş verə biləcəyini gözləmək olarmı? Bu necə mümkün ola bilər? Well, I would like to believe that we would have peace because ultimately it would work to both countries' advantage. As long as there's a war, the war and a conflict, that conflict will dominate politics. Mən sülh olacağına inanmaq istərdim, çünki nəticədə bu hər iki ölkənin xeyrinə olacaq. Müharibə və münaqişə olduğu müddətdə münaqişə hər iki ölkədə siyasətdə dominant rol oynayacaq. Mənə elə gəlir ki, geniş mənada baxanda gördüyümüz budur ki, Ermənistan və Azərbaycan arasında münaqişə əslində Dağlıq Qarabağ və Naxçıvan arasında bir münaqişədir. İki ölkənin Bakıda və Yerevandakı siyasi rəhbərliyi marjinal ərazilər olan bu yerlərdən gəlir və buna görə də adi vəziyyətdə olandan daha çox millətçi, həm də sabit demokratik dəyişikliyə daha açıq olan bir hökumət var. Bunları söyləyərək və 30 il əvvəl problemi həll edə biləcəyini düşündüyüm ərazi mübadiləsinə inanaraq, mən hesab edirəm ki, indi Ermənistanın və Azərbaycanın iqtisadi cəhətdən hərtərəfli inteqrasiyası üçün çox böyük ağıl tələb olunur ki, Ermənistan Qarabağa nəzarət etmək xəyallarından əl çəksin və Azərbaycan da qonşusu ilə sülh içində yaşaya bilsin. Fikrimcə, bu çox çətin olacaq. Bu, Azərbaycan, Azərbaycanlılar və ermənilər arasında bütün səviyyələrdə danışıqların aparılmasını tələb edən uzun müddətli bir strategiyadır və açığını deyim ki, üçüncü tərəflərin hər hansı bir fəaliyyəti deyil, məhz bu danışıqlar, bu iki tərəfli danışıqlar daha çox nizamlanmaya gətirib çıxaracaq. Mən heç vaxt üçüncü tərəflərin həll yolunun açarı olduğuna inanmamışam. Son 30 ildə nizamlanmaya ən yaxın iki prezidentin bir-biri ilə danışıqlar apardığı zaman Kiyevdə olmuşuq. O zaman həll yolunu sürətləndirməkdə maraqlı olan kənar aktyorlar var idi. İnanmaq istərdim ki, onlar kənarda qalsınlar ki, Bakıdakı rəhbərlik və Yerevandakı rəhbərlik hər biri nail olunması qədər çətin bir həllin daha yaxşı olacağını dərk etsin. Those bilateral talks are what's going to produce a settlement rather than any actions by third parties. I've never believed that third parties were the key to solving it. The closest we came in the past 30 years to a settlement was at Key West when the two presidents talked to each other. At that time, there were outside actors who were interested in torpedoing a solution. I would like to believe that they can be contained and kept on the sidelines so that the leadership in Baku and the leadership in Yerevan can recognize that each will be better off with a peace as difficult as it's going to be to achieve it.